Kanalımıza müraciət edən İradə Nəbiyeva bildirir ki, 1992-ci ildən Nərmanov rayonu Maykovski küçəsi 8/9-da yerləşən yataqxananın 59 salı mənzilində yaşayır. Deyir ki, 21 il Azərmetal idarəsində işlədiyi üçün ailəsi ilə birlikdə bura yerləşdirilib. Yataqxanada yaşayan məcburi köçkünlər yeni binalara köçürüldükdən sonra Nərmanov rayon icra hakimiyyəti nümayəndələri yerdə qalan ailələri Erer Construction şirkətinin köçürəcəyini bildirib. Vətəndaşın sözlərinə görə yaşadığı evin kvadratı daha böyük olsa da köçülməsi nəzərdə tutulan ev olduqca balacadır və 8 nəfərlik ailə olaraq sözü gedən evdə yaşamaları qeyri-mümkündür. İradə Nəbiyeva vəkilinin yanlış ərizə yazması səbəbiylə məhkəmələrdə də uduzduğunu və hal-hazırda kirayədə yaşamaq məcburiyyətində qaldığını bildirir. Təfərrüatlar video reportajda. 1992-ci ildən adı gedən Mayakovski 8/9 yataqxanasında 59 salim mənzildə 30 ilə yaxın yaşamışam. O yataqxana yaşamaq hüququnu bizə Azərbaycan Dövlət Kontrakt Korporasiyasının nəzdində olan 21 il işlədiyim Azərmetal İdarəsi tərəfindən verilmişdi. Orada həmkarlar təşkilatının iclası olmuşdu və mənim ərizəm əsasında mənə yataqxanada ailə üzvlərimlə birlikdə yer ayrılmışdı və mən də oranın kirayəçisi olmuşdum, sonradan oranı özəlləşdirmişdim. 2019-cu illərdə icra hakimiyyəti, demək Nərimanov rayon icra hakimiyyəti, əslində əvvəlcə qaçqınları qanunvericiliyin tələblərinə uyğun ailə üzvləri nəzərə alınmaqla yeni tikilmiş binalara köçürdülər. Qaçqınlar getdi, biz orada az adam qaldıq. Binada az qaldıq da yerli sakinlər. İdarə işçiləri az qalmışdıq. Sonra gözləyirdik ki, bizi də dövlət yerləşdirəcək, biz də köçəcəyik, çünki binamız qəzalı vəziyyətdə idi. Bir gün icra hakimiyyəti yanına da bir şirkət aldı, Erer Construction MMC şirkəti gətirdi ki, sizi bu şirkət köçürdəcək buradan, sizə yeni evlər tikəcək, öz evinizdən də böyük, qəşəng evlər tikib verəcək, biz də sevindik. İcra hakimiyyəti sərəncamlar verdi. 16.04.2019-cu il 109 saylı və 30.05.2019-cu il 140 saylı sərəncamların əsasında şirkət gəlib bizi oradan kirayə köçürməyə başladı. Bizlə kirayə müqaviləsi bağlayırdı. Mənlə də K037 müqaviləsi bağladı. Əvvəlcə icra hakimiyyəti evimizi ölçmüşdük. Evin ümumi sahəsi 74 kvadrat. Faktiki sahəsi 74 kvadrat olmuşdu. Adımda 74 kvadrat yaşayış sahəsi və evdə 8 nəfər ailə üzvündə siyahıya almışdı, aparmışdı. Evin şəkillərini çəkmişdi icra hakimiyyəti və icra hakimiyyətində yaranmış komissiya evin şəkillərini çəkmişdi. Pasportlarımızı qeydiyyat almışdı. Nə var da hamısını 2-3 dəfədən yoxlamışdı, öz danılarını aparmışdı. Sonra şirkət gəldi. Şirkət gəldi, evimizi ölçdü. Dedi ki, sənin də evin 62 kvadratdır. Üstünə 15-25% gələndə 74 kvadrat. Adında 74 kvadrat yaşayış sahəsi var. Müqavilə hazırlayıb. Mən də nə bilim ki, müqaviləni səhv hazırlayır, düz hazırlayır. İcra hakimiyyəti nəzarət edir. Hardan bilək ki, burada oxudum, baxdım ki, 74 kvadratı yazıb, oradan da onu 2 mənzildə verir mənə. Deyir, sən 2 mənzildə verəcəm, ailən yerləşsin. Mən də fikirləşdim ki, yəqin düz yazır da. 2 mənzildə fikirləşdim ki, yaşayış sahələrini verəcək də mənə. Sən demə, o mənzili 2 yerə bölməli deyilmiş. O mənzilin faktiki sahəsini ən böyük otağın, yataqxanada olan ən normal otağın, normalda 18 kvadratda otaqlar, normal otağın sahəsinə bölməliymiş. Məsələn, 74-ü 18-ə bölməliymiş. Tapmalıymış ki, bu otaq neçə otaqlıdır. Ancaq yataq otaqları ölçülürdü. Bu da şirkətin özlərinin qoludur. Çəkiblər, bunu da mənə veriblər ki, səndə sübut kimi dursun. Bax, bu mərtəbə 5, mənzil 59, 62.08 kvadrat, ümumi sahəsi, otağın ümumi sahəsi 62, yəni yaşayış sahəsinin ümumi sahəsi 62.08 kvadrat. İndi bu mənə daha bundan yaxşısını vermək əvəzinə, mənə 2 dənə yaşayış sahəsi 18 kvadrat olan, yaşayış sahəsi 18 kvadrat olan, kuxnası olmayan mənzil verir ki, hansı ki koridora bir dənə koridora giriş hissiyə, əhqabı soyunulan yerə bir dənə kran çəkib, deyir ki, bu da kuxnadır.
Belə şey olar. Bəs bunun demək odur. Yox. Ondan sonra orada qazımı qoymaq olar. 8 nəfər ailə üzvünün yaxşı 4-ünü orada yerləşdirdik. 4-ünü də o birisi 18 kvadratda yerləşdirdik. 4 nəfər orada boğulmazmı xörək bişəndə? Qapısı yox. Burada 4 qapı var ay xanım. 1, 2, 3, 4 qapı var. Sən mənə bir dənə qapı da qoymur ki, otağın mənzilin qapısı olsun. Belə mənzil mi olur? Salon tipli mənzil verir mənə. Ümumi sahəsi 37 kvadrat. Ümumi sahəsi. Bu mənim mənzilimə uyğun gəlmir axı. Bu mənzil bu qanun pozuntusu deməkdir. Özü də müqavilə də yoxdur aramızda. 2019-cu ildə mən gördüm ki, məni alladır həmin o vaxtlar, may ayında bağlanmış müqavilə. Gördüm bu məni alladır müqavilədə. Hamı dedi ki, bu əmlak müqaviləsidir. Axı yataxanada əmlak müqaviləsi bağlamaq olmaz. Yataxana balaca yerdir, otaqlardır. Dedilər ki, bu əmlak müqaviləsidir. Alladıblar səni. Mən də getdim şirkətin yanına ki, Nadir Abdullayevin yanına getdim, müdürdür. Dedim, Nadir Abdullayev, xahiş edirəm, bu müqavilə dünən bağlamışıq. Bunu pozginə, mən düz bağlamamışam, səhv bağlamışam müqaviləni, aldadılmışam. Dedi, yox, mən poza bilmirəm, get ver məhkəməyə. 2019-cu ildə iyun ayının 3-ündə Nərimanov rayon məhkəməsinə ərizə verdik. Məhkəmədə təmin eləmədi Nərimanov rayon məhkəməsi. Biz də məcbur olduq apellyasiya məhkəməsinə verdik. Apellyasiya məhkəməsi təmin elədi. Nərimanov rayonunun qərardadını ləğv elədi. Dedi, mübahisə mahiyyəti üzrə baxılıb qurtarana dək Bakı şəhəri Nərimanov Mayakovski küçəsi 8/ saylı binanın tinində yerləşən 4.5 kvadrat metr sahəsi olan Bakı şəhəri Nərimanov rayonu Mayakovski küçəsi 8/9 saylı binada yerləşən 59 saylı mənzilə və qonşumuzun da mənzilini daxil elədi ki, yerli baxış keçirənə kimi hər hansı bir hissəsinə toxunmaq olmaz, sökmək olmaz, dağıtmaq olmaz. Heç Nərimanov məhkəməsini gözləmədi icra hakimiyyəti, belə nə icra hakimiyyəti, nə də RR Konstruksiyon MMC şirkəti. Binanı da sökdülər, köşkümü də dağıtdılar. Binanın, bəli, qaldıq küçədə. Ondan sonra heç nə gəldik, bu yeri tutduq, bu üç otaqlı mənzilə bir təhər yerləşdirdik veşimizi, başladıq özümüz kirayə pulu verməyə. Sonra məhkəmə qutarsa da bir neçə müddət məhkəmədən bizə çağıran eləyən olmadı da, yəni heç kim bu məsələni həll eləyə bilmədi. Burada yenidən müqavilə bağlamaq vəziyyəti yaranmışdı, şirkət də dirəşib müqaviləni bağlamadı. Bağlamadı, sonra mənə dedi ki, şirkət sənin kirayə pulunu ödəməyəcəm. Get məhkəməni geri götür, Nərimanovdan məhkəməni geri götür. Ondan sonra mən sənə kirayə pulu ödəyəcəm. Sonra Nərimanov məhkəməsi məni çağırdı ki, işə baxmağa. Güya mən imtina eləmişəm deyə bu işə baxır. Məndən soruşdu ki, sən niyə imtina edirsən işdən? Mən də hər şeyi açıq aydın danışdım. Yalan danışası deyildim ki. Dedim, bəs belə-belə. Deyir ki, kirayə pulunu ödəməyəcəm. Sən məhkəməyə versən, sənə kirayə pulu heç vaxt ödənilməyəcək. Mənim vəkilim gətirdi, bir ərizə qoydu qabağıma ki, buna qol çək. Mən də imzaladım. Hə, sən demə, bu da olsun əmlakın pula çevrilməsi. İndi mənim orada olan əmlakımı, güya bu kupçada olan 36 kvadratı, bunlar pula çevrilirlər ərizdə. Kupçada olan 36 kvadratı pula çevrilirlər. Mən başıma elə bildim, qar yağdı. Təzdən ağlaya-ağlaya getmişəm, ərizə yazdırmışam. Vermişəm apellyasiya məhkəməsinə ki, əvvəlki işə qayıdım da, deməli, İlham Kərimlinin qərardadı var idi, hansı ki, evin sökülmə. O işə qayıdaq, əvvəlki işə qayıtmaq üçün mübarizə apardım. Uddum, yəni ki, icazə verdilər, qayıtdım, gəldim, o ləğv elədi həmin ərzəni, Nərimanov rayon icra hakimiyyəti. Təzdən geri qayıtdı əvvəlki işə. Bir-iki dəfə yenə proseslər oldu. İndi də Solmaz Ədlova dedi ki, dəqiqləşmiş ərizə yaz gətir, təmin eləyim. Fikirləşdim ki, bu köhnə vəkilə deməyim də, bu vəkil satılıb. Gedim, yaxşı vəkil tapdım. Getdim, Loğman Abdullayevi tapdım. Loğman Abdullayev də məndən 1000 manat alandan sonra gedib bütün icra hakimiyyətində sənədlərin hamısını araşdırıb, gəlib oturub ərizəni səhv yazıb. Bunu da mənə Solmaz xanım özü dedi, hakim.
Dedi ki, sənin vəkilin ərizəni səhv yazıb. İclas qutardı, çıxdıq iclasdan, vəkilimə dedim ki, bu nə deməkdir? Bir otaqlı mənzilin pəncərəsinə baxmağa getmək. Biz niyə sənədlərə baxmırıq ki, mənzilin pəncərəsinə baxmağa gedirik? Dedi, yox, artıq bunu vermişəm, bu qərarı, bu vəsadəti qaldırmışam. Gedib baxacağıq ayın 28-də. Mən də təzədən apellyasiya verdim. Apellyasiyada uduzdum. Bütün sənədləri aparsam da, göstərsəm də, o da dedi ki, düz baxılıb işə. Sonra ali məhkəməyə getdim. Ali məhkəməyə yazmışdım ki, heç olmasa kirayə pulu hissəsinə baxılsın da. Kirayə pulu hissəsi axı orada sizə göstərdimi? Kirayə pulu hissəsində hakim təmin eləmir ki, iş başa çatandan sonra kirayə pulu ödənilsin də. Özü də şirkət boynuna almır ki, kirayə pulunu o ödəyir. Kirayə pulunun artırılması hissəsini dedim ki, qaytarsın ona baxsınlar. Heç olmasa. Heç biri təmin olunmadı. Ali məhkəmə dedi ki, iş düz aparılıb. Hətta vitse-prezident Mehriban xanım Əliyevaya dəfələrlə yazmışam. Məhkəmə proseslərində yazmışam. Hamısı gedib Ədliyyə Nazirliyinə, Ədliyyə Nazirliyindən Nərimanova göndərilib. Yəni, bu işi hamısı bilir, səssiz qalıblar. Bu səssizlik o deməkdir ki, bizi qanun qorumur. Biz kasıbları qanun qorumur. Bu ölkədə qanunlar... Qanunların aliliyi nə dərəcədə doğrudur? Axı, şirkət gəldi bizi orada heyvan kimi çıxartdı. Yəni, bizi özü də boynuna alır ki, mən sizi sürüyə-sürüyə çıxartdım oradan. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.